başqa abbreviaturalı xətləri göstərmək istəyirəm, yəni hesabatlarda. Bunun üçün biz hərə öz şəxsi kabinetinə daxil olub və görürsünüz burada açıyotu bölümü var. Bu açıyotu bölümünə daxil olursunuz. Açıyotu daxil olduqda bu hesabatlar deməkdir. Aşağı düşüb belə informasiya poliçni qrup bir yeri var. Bura daxil olursunuz. Aha, informasiya paylaşma qrupu daxil oldunuz. Mütləqdir ki, siz bu nöqtələri basasınız. Çünki bu aktiv olmayan məsləhətçiləri də siyahıda göstərəcək və onlara düşən aksiyalardan da xəbər verəcək. Və prosmotret düyməsini basırıq. Prosmotreti bastıqda indi hesabatlar yüklənir telefona və bu telefon dedim kompyutera hesabatlar yüklənsə balaca hesabat olanda, yəni məsləhətçilərin sayı az olduqda sizdə orada hesabatlar tez yüklənir. Burada görürsünüz biraz gec yükləndi və gəldik çıxdıq belə bir səhifə açılır bizdə. Kursoru sağ tərəf çəkirik və burada görürsünüz ki birində R hərfi var. Biri sarı rəngdədir bu açıqlarda hesabatlarda. Eləsi var ki, həmin hesabatlarda, indi göstərəcəm sizə, həmin abbreviatura yerində okean sözü yazılıb. Həmin kimdə ki, okean sözü yazılıbsa, həmin məsləhətçilərdə, indi okeanı hələ gəlib çatmamışıq, amma burada görürsünüz, mavi xət var. Mavi xət və ortasında nida işarəsi var. Bu nida işarəsi haqqında məlumat verəcəm sizə mavi xət və bir də okean da tapım göstərim. Ondan sonra bunların hərəsi haqqında ayrılıqda məlumat verəcəm. Ki bu hesabatlarda bu məlumatlar çıxanda nə deməkdir? Görürsünüz burada yazılıb okean. Okean. Bax bunu mən sizə göstərmək istəyirəm. Sarı xət, R hərfi, görürsünüz? P hərfi. P yəni həmin məsləhət üçün çoxdan qeydiyyatdan keçib, amma sifariş yerləşdirilib odur. İndi yerləşdirib görürsünüz, yerləşdirilməyib. İkinci katalogda qeydiyyatdan keçib, amma sifariş yerləşdirilməyib. Bunun haqqında məlumat verir. Okeanı da göstərəcəm, indi sarı xətti və bu mavi xətti. Bunlar üçün mən bir slayt kimi düzəltmişəm şəkil, onu sizə göstərmək istəyirəm. Baxın bu şəkildə. Yəni, həmin hesabatlarda R hərfi ilə qeydiyyata düşənlər, abbreviaturada, burada görürsünüz, bu dəsmal aksiyasına qoşulan məsləhətçilərdir. Deməli, həmin məsləhətçilər R hərfi ilə göstərir ki, recruiting aksiyasının iştirakçılarıdır və həmin məsləhətçilər ən azından